Herkese salam, merhaba. Kamanda yeni koşulmuşum. Ongör bir çoxlardır məni tanımayabilirler. Ve hem de ilk çektiğim reaksiya videosu olacak bu. İlk videoda Serbiyaya reaksiya vereceğim. Ne kadar tərzimə uyğun gelmesi de, musiqi zövqümə uyğun olmasa da obyektiv olmağa çalışıram. Bilmirəm ne kadar obyektiv ola biləcəm, bilməyəcəm. Ama mənim bəyənməməyim mahnının yaşı veya pis olmağı mənasında gəlmir. Çünki mahnını bu tərzi dinleyenler əgər sevirsə deməli yaxşı. Mahnı bu il Loko-Loko adlanır. Keçən Haslaviz zamanında yeni qrup oxumuşdu, Harikayın qrupu. Bildiğimiz kimi Avroviziya ləğv olandan sonra keçən il bu il eyni iştirakçılarla bir çox ölkə qatılma qərarı aldı. Bunlardan biri də Serbiyaydı. Qrupun keçən ilki Haslaviz mahnısını mən çox bəyənməmişdim. Bəyənməmə səbəbim o idi ki, mənim tərzimə uyğun deyildi. Amma bu iki mahnını bəlkə də bəyənə bilərəm. Çünki Serb dilində olduğu üçün, Serb dilində Balkan dili olduğu üçün Balkan dilinin səslənməsi mənim xoşuma gəlir. Açıq. Keçək videoya. Keçən iki tərzdə də klip yenə rəngli, işıqlı, bəzəkli. Bu kliplərdə olduğu kimi yenə karizmatik bir oğlan var. Çəhra açıq rəylərdən istifadə olunub. Məncə keçənki Haslaviz mahnısı daha gözəl idi bundan. Onu da bəyənməmişdim. Yəni tərzi ümumiyyətdən qulaq asmadığım üçün deyə bilmərəm. Amma məncə tərzi sevən insanlar da razılaşır ki, keçənki mahnı daha güclü idi bundan. Sanki qarşı qalınıb mahnı. Bilmirəm, mənə elə gəldi. Yoxsa hamıya elə gəldi. Sanki səs frekansların üstündə oynayıblar. Frekanslarda artıb azalmalar. Qərbi olub, orası. Daha çox sanki klubda rəqs edilməcək bir mahnı kimidir, amma bilmirəm. Tam bir rəqs olunacaq mahnı da deyil əslində. Qarmaşıq alındı məncə. Burada biraz etnik bir şeylər var. Rəqslərini də çox bəyənə bilmədim. Çox qarma qarşıq alındı məncə. Osta 3 nəfərin səsi var qarşı. Üstə gəl arxa fonda 1, 2, 3, 4 dənə yəni sound eşidirəm arxa fonda. Çox da bəyənə bilmədim bu mahnında. Hətta məncə keçənki mahnı bundan daha gözəl idi. Gəlir, mahnı qulaqlandıqdan sonraki fikirlərimə sevmədim. Yəni keçənki mahnını da daha çox sevmişdim deyə bilərəm. Sərdən o mahnıyı gömürəm. Ümid edirəm, mahnı sevənlər mənə linçləməz. Amma yəni, əvvəl də dedim ki, mənim öz fikrimdir. Yəni, mən bəyənib bəyənməməyim, mahnı pis və ya yaxşı deməyim anlamına gəlmir. Yəni, sadəcə mən musiqi zövqümə görə öz fikirlərimi bildirirdim. Bu tip mahnılarda da mən bilmirəm, bu cür mahnılarda nə qədər doğru olar məna gözləmək və ya gözləmək, amma çox eyni gəlir sözləri, məsələn, iki eyni sözün təkrarından nəqarət qururlar və mahnıların sözləri normalda heç bir məna daşımır. Məsələn, burada normalda random cümlələr qursam daha mənalı bir şey ortaya çıxar, nəinki mahnının sözləri. Mahnının şansına gəlsək, bu il Avroviziyada nə qədər şansı olar, olmaz. Bilmirəm, bu il hələ iştirakçıların yarısı çıxıb və çox güclü iştirakçıları çıxa bilər. My Eurovision Scoreboard-da baxdım son nəticələrdə. Yəni, ortalamadan yuxarıdadır. Çox belə bəyənilmir də. Çox pis olduğunda demirlər. Finala keçə də bilər, keçməyə də bilər, amma finalda top 10-u da düşəcəyini düşünmürəm. Ən son olaraq videonun sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like butonuna basmanı unutmayın. Eyni zamanda bizi Telegram və 12xal.com saytından da izləyə bilərsiniz. Burada ən son xəbərləri sizə ən tez şəkildə çatdırmağa çalışırıq. Təşəkkürlər.